Heyvanlar maşallah köşdülər. Ürəyin istəyən ət üstündədir. Ət üstündədir. Hamısı da 90% sırf bozkərə qoyunlardır. Caydaq bozkərə heyvazarlar, tatarlar, dəvəqulaq bozkərə heyvanlardır. Köklüyü də yerindədir, heyvan əti yerindədir. Hamısı bozkərədir çox. 95% bozkərədir. Bu suyu oradan bağlamışdım mən. Bu haradan gəlib? Maşallah qoyunun quyruğuna bax. Qoyunun quyruğuna bax. Hamısı seçmə sırf bozkərə, heyvazarlar, tatarlar, beyləqan bozkərə, dəvəqulaq sotlardır. Əti də üstündədir, qoyunun köklüyü də görünür. Səhəf, indi bu nə qədər çəkir? Buradan. Bu aksiydi. Bu aksiydi.